Yüksəliş müsabiqəsinin qaliblərinin Şuşaya səfəri başlayıb. Səfər barədə ətraflı məlumatı əməkdaşımız Nuray Mustafa çatdıracaq. Salam Nuray, hazırda hansı ərazidəsiz? Salam könül, sizi və tamaşaçılarımızı cıdır düzündən salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi, bu gün yüksəliş müsabiqəsinin qaliblərinin şöyə səfəri baş tutur. Səfər bu gün ərzində yekunlaşacaq. Səfərimizin ift dayanacaq nöqtəsi Yuxarı Gəfarağa məscidi oldu. Daha sonra Vaqifün büstünü ziyarət etdik və Mehmandarovların saray kompleksində olduq. Burdakı dağıntılar törədilən ərazi ilə tanış olduq. Qeyd etdim ki, 18-ci əsra aid olan Mehmandarovların saray kompleksində hazırda bərpa işləri həyata keçirilir. Daha sonra isə indi və cıdır düzündəyik. Bundan sonraki bir neçə dayanacaq nöqtəmiz olacaq. Ümumiyyətlə belə deyək, şüşə səfərimiz çərçivəsində ondan çox dayanacaq nöqtəmiz olacaq. Bəs qaliblərimizin təəssüratları necədir? Yanımda qonağım var. Yüksəliş İctimai Birliyinin şöbə müdürü Aliya Əliyeva. Yanımda da elə təəssüratlarını özünlə eşidəcəyik. Ali Xan, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Çox həyəcanlıyıq bizə sizin kimi. Müsabiqə ilk dəfə başlayanda 2017-ci ildə biz dilirdik ki, günogün gün olsun xoqlarımız işğaldan azad olsun. Bu gün həm torpaqlarımız işğaldan azad olunub, həm də müsabiqəmiz öz qaliblərinə qovuşub və bu bizim üçün ikiqat sevincdir. Biz qaliblərlə gəlirik Qarabağa, hal-hazırda Şuşadayıq. Bir zamanlar Şuşa ilə Qarabağla bağlı suallar düşürdü qaliblərimizə. Bizim tariximizdir, çox yaxından izlədik. Hal-hazırda isə özümüz bir tarixin belə deyim şahidiyik. Gəlirik, yaxınlaşırıq, görürük və burdakı dağıdılan yerləri görürük. Ə, birisi çox qəribə hisslər keçirir. Həm sevinç var əlbəttə ki, həm də ki birəs məyusluq var bu dağıntıları gördükdə. Yəni ə, çətin bir məsələdə 30 ilə yaxın torpağımız yaxud düşmənin taptağı altında idi. Amma buna baxmayaraq bildiyiniz kimi bizim müsabiqənin yarımfinal, final, final mərhələlərində Qarabağla bağlı biz yaxından suallar verirdi, кейslər təqdim edirdi, yenidən qurma işləri ilə bağlı və bu çox yaxşı bir fürsət oldu bizim iştirakçılara ki, gəlib öz gözləri ilə görsünlər və öz təkliflərini verə bilsinlər. Özləri bir yaradıcı ə, baxışdan yaxınlaşsınlar. Belə. Əli Xan bəs ümumilikdə müsabiqə qalibləri üçün daha başqa səfərlərin təşkil olunması, ümumilikdə planda nələr var, nə yeniliklər var? Bəli, ə, düz qeyd elədiniz. Yaxın vaxslarda digər ə, yerlərə səfərlər nəzərdə tutulub. Qeyd etdiyimiz kimi, ə, bizim ə, qaliblərin və eyni zamanda finalçıların öz təklifləri var. Onlar istər ağıllı şəhər olsun, istər ə, müəyyən mədəniyyət ə, çərçivəsində ə, müəyyən tədbirlərin keçirilməsi, bununla bağlı silsilə təklifləri var. Onlar bizə ə, təqdim eləyə və sosial layihələri var və bunlar üçün çox yaxşı imkandır ki, gəlib yaxından görüb daha yaxşı reallaşdırmaq Şün öz planlarımız odur ki, davam edəcəyik biz bu səfərlərə. Çox sağ olun, təşəkkür edirik. Bəlkə ki, önümüzdəki səfərimiz də davam edir. Bundan sonrakı dayanacaq nöqtəmiz dahi sənətkar, şair Mulla Fanak Vaqifin məqbrəsində olacaq və bir neçə qeyd etdiyim kimi, şü hərəsində bir neçə dayanacaq nöqtəmiz var və oraları səfər edəcək günün sonunda da səfərimiz yekunlaşacaq. Hələlik bizim bu saatda çatdırmaq istədiyimiz informasiyalar bunlardır. Çox sağ olun, müəyyəh müsahibimizə də təşəkkür